Vakt var idi, ot yok idi. Taşı daşa sürtüp, ot elde ettiler qədim adamlar. Sonra anladılar ki, ot yoxdursa, həyat da yoxdur. Nuruzdan əvvəl birinci su oyanır deyirlər, sonra ot. Günəş torpağı isitməyə başlayır. Təbiətin buzu əriyir, tonqallar qalanır və o tonqallardan od alınıb ocaqlar odlanır. Hamı bir yerə yığışıb bunu bayram edir. Bax, əsirlərdir sizin kimi balalar tonqalın üstündən atılıb, ağırlığım, uğurluğum odda yansın deyirlər. Od çərşənbəniz mübarək.